Salam, hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən İlkin Rəhimzadə və verilişimizin bugünkü qonağı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanovdur. Akif bəylə bələdiyyə seçkiləri, baş tutmuş bələdiyyə seçkiləri və növbəti parlament seçkiləri ilə bağlı müzakirələr aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Akif bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvət üçün. Akif bəy, ilk növbədə bələdiyyə seçkilərinə toxunaq. Necə qarşıladınız, necə keçdi sizin üçün bu bələdiyyə seçkiləri, necə qiymətləndirirsiniz? Əslində, yəni bələdiyyə seçkiləri ənənəvi qaydada keçdi. Necə ki, Azərbaycanda digər seçkilər keçirilirdi, bu seçkilər də eyni qaydada davam etdirildi. Bu, həm seçkilərin hazırlıq dövründə, həm seçki öncəsi vəziyyətin, yəni azad və ədalətli seçkilər keçirmək üçün mühitin olmaması baxımından, həmçinin seçkilərdə iştirak edən alternativ namizədlər nazlığı, böyük əksər siyasi partiyaların seçkiləri də iştirak etməməsi, cəmiyyətdə bələdiyyələrin statusuna olan, yəni aşağı olması ilə əlaqədar olaraq inamsızlıq və ümumiyyətlə seçkilərdə nəticələrin demokratik olmamasına da, yəni belə deyək, haqqında yaranmış neqativ rəy insanları bu seçkilərdə iştiraka belə deyək, o qədər də aktivləşdirmədi. Və bunun fonunda hakimiyyət yəni ənənəvi qaydada bu seçkilərdə belə deyək, təqvim tədbiri kimi yola verdi. Nəzərə çarpan əsas məqamlardan o idi ki, müsbət mənada yeni nəsil nümayəndələri bu seçkilərdə iştirak edirdilər çox aktiv şəkildə. Az sayda olsalarda aktivlikləri yetərincə ictimai diqqət çəkə bilirdi. Həm kampaniya dövründə, həm insanlarla ünsiyyətdə, həm mövcud bələdiyyələrin problemlərinin göstərilməsində, həmçinin də səsvermə günü baş verən pozuntuların belə deyək, ictimailəşdirilməsində çox fəal rol oynadılar. Bunun nəticəsində az sayda olsa da hansısa bir namizədlər real qələbələrini nail ola bildilər. İri bələdiyyə ərazilərində, xüsusən şəhər bələdiyyələrində təbii ki, bunu əldə etmək mümkünsüz idi və buna görə də yəni, həmin namizədlər baxmayaraq ki, çox böyük fəallıq göstərdilər, baxmayaraq ki, ayrı-ayrı onların əldə etdiyi nəticələr onların qələbəsini də göstərirdi. Misal üçün, Qaraçuxur bələdiyyəsində Mehman Hüseynov və digər namizədlərin. Amma buna rəğmən bunun nəticələri əldə etmək mümkün olmadı. Çünki seçici aktivliyi çox aşağı olanda müşahidəçilərin məntəqələrdə qalma imkanları, prosesi sona qədər izləmə imkanları bizim qanunvericilik tam təminat vermədikdə onlara müdaxilənin qarşısını almaq nöqteyi nəzərdən, həmçinin də icra hakimiyyətləri və digər strukturların seçkilərə müdaxilə imkanlarını faktiki olaraq saxladıqları bir müddətdə müşahidəçilər bu prosesin tam nəzarəti həyata keçirə bilmirlər və bunun müqabilində də sonra istər seçici aktivinin şişirdilməsi, istər nəticələrin özlərinin müəyyənləşdirdiyi istiqamətdə saxtalaşdırılması baxımından həmin namizədlərin qələbəsini təmin etmək mümkün olmadı. Yəni, bütün bu fonda çox aydın görsənirdi ki, baxmayaraq ki, bələdiyyə seçkilərində xüsusi bir rəqabət yoxdur, baxmayaraq ki, hakimiyyət üçün ciddi bir təhlükə törəcək bir risk amilləri yoxdur. Amma buna rəğmən, yenə də biz karuseli gördük, buna rəğmən yenə süni seçici aktivinin şişirdilməsini gördük, topa bülletinin atılmasını gördük, nəticələrin saxtalaşdırılması istiqamətində real faktlar nümayiş olunur, buna dair hər hansı bir ciddi reaksiyanın olmamasını görürük seçki komissiyaları tərəfindən və yaxud da ki, prokurorluq orqanları tərəfindən. Çünki bunların hamısı həm də bir cinayət tərkibli olan məsələlərdir ki, seçkinin nəticələrindən müdaxilə var və bu müdaxilə inzibati və həm də cinayət məsuliyyəti yarada bilir. Amma buna rəğmən həm hüquq mühafizə orqanları, həm də yəni əsas olaraq da prokurorluq, həm də seçki komissiyası bu prosesdə demək olar ki, laqeyd yanaşırlar və prosesi siyasi hakimiyyətin istəyinə və məqsədinə uyğun olaraq davam etdirirlər. Akif bəy, Mehman Hüseynov məsələsinə toxundunuz. Necə düşünürsünüz? Mehman Hüseynovun nəzərə alsaq ki, bələdiyyələrin siz demişkən o dərəcəyə salıblar ki, onların önəmi belə yoxdur. Necə düşünürsünüz? Mehman Hüseynovun bələdiyyə üzvü seçilməsində problemli, qəbahətli nə var idi ki, bu qədər xərc tökülüb onun qarşısına aldılar. Səbəb nədir? Yəni, səbəb çox sadədir. Bir, heç bir halda nümunə yaratmaq olmaz. Bugün Mehman Hüseynovdursa, sabahları Mehman Hüseynovların sayı çox ola bilər. Artım baş verə bilər. Artım baş verə bilər, növbəti seçkilərdə bu ciddi tendensiya yarada bilər. Bir,
İkinci amil ondan ibarətdir ki, əgər Mehman Hüseynov bu sistemin içərisinə daxil olarsa, orada baş verən pozuntuları mütəmadi işıqlandıracaq. Orada baş verən proseslərdə onun artıq səlahiyyəti olacaq. İstər sənədlərin əldə olunması, istər baş verən proseslərin hansı istiqamətdə getməsinə nəzarət etmək imkanları olacaq və bunu da ictimailəşdirəcək. Mehman Hüseynov da idarə olunmaz bir insandır və nədən o sistemin içərisinə onu daxil edib və sonradan onlar bu problemi yaşamalıdırlar. Yəni, bu nöqtəyi nəzərdən bu tipli hallara yol vermək olmaz. Çünki sistem yalnız sistemin qaydalarına uyğun şəxslər öz içərisinə ala bilir. Yəni, o nöqtəyi nəzərdən bu tipli hallara yol vermək çox negativ tendensiyalar yarada bilər. O baxımdan da düşünürlər ki, Mehman Hüseynovun seçkidən kənarda qoysaq ki, nə olacaq ki, yəni? Nə nəticə baş verəcək? Yəni, cəmiyyət durub ayağa inqilab etməyəcək ki, və yaxud da ki, beynəlxalq qurumlar xüsusi qaydada bir təzyiq etməyəcək ki. Yəni, buna rahat olaraq, buna arxain olaraq bu prosesi bu formada qura bilirlər. Nəinki, əksinə buraxaraq risklər yaratmaq istəmirlər. Bakı bəy, kadrlarda da gördük, bizim telekanalın da kadrlarında göründü ki, komissiya üzvləri nizamnamədə xəbərsizdirlər. Hətta spreyin hansı barmağa vurulması barədə xəbərləri yoxdur, məlumatlı deyillər və kifayət qədər jurnalistlərə qarşı da kobudluğu nümayiş etdirdilər. Xahiş edirəm, bu məsələyə də sizin bir münasibətinizi öyrənərdik. Yəni, bu əslində ona bağlıdır ki, seçki komissiyalarının formalaşması prosesi və komissiya üzvlərinin ixtisaslarının artırılması istiqamətində düzdür, hər seçki dönəmində Mərkəzi Seçki Komissiyası başda olmaqla müəyyən tədbirlər gördükləri nümayiş etdirilir. Amma mən komissiya üzvü olan dövrdə də bu məsələlərə dəfələrlə qayıdılmışdım. Burada keyfiyyət məsələsi önəmli deyil. Daha çox ictimai təqdimat məsələsi önəmlidir ki, hər dəfə dairə seçki komissiyaları, məntəqə seçki komissiyalarla birlikdə və hakimiyyətin ayrı-ayrı eşalonunda təmsil olunan strukturlarla birlikdə güya ki, bu tipli tədbirlər, maarifləndirici tədbirlər təşkil olunur. Amma bunların hər biri daha çox görüntüyə ictimaiyyətə təqdimat mahiyyəti daşıyır. Reallıqda isə belə bir maarifləndirmə işləri həyata keçirmirlər. Bu bir. İkincisi, ictimai nəzarət funksiyası təşkil olunmur deyə vətəndaş cəmiyyəti qurumları da əslində seçki orqanları ilə birlikdə çalışmalıdır. Həm də onların maariflənməsi istiqamətində addımlar atmalıdır. Beynəlxalq təşkilatlarla birgə mütəmadi tədbirlər təşkil olunmalıdır. Bunlar olmadığına görə o baş verən tədbirlərin də İctimai nəzarət funksiyası həyata keçirmək mümkün olmur ki, nə dərəcədə bu keyfiyyətli həyata keçirilir, nə dərəcədə bunu qiymətləndirmək mümkün olur. Bunların heç biri baş vermədiyinə görə biz bu nəticələri görürük. Başqa bir baxımdan bu həm də arxayıncılığın göstəricisidir ki, orada komissiyada təmsil olunan şəxslər üçün bir göstəriş var, icra hakimiyyətindən göstəriş var ki, bunu belə etmək lazımdır. Orada artıq qaydalar necə tətbiq olunur, hansı barmağa vurmaq lazımdır, vurub-vurulmadığını yoxlamaq lazımdır, lazım deyilmi? Bu məsələlərdə ciddi nəzarət funksiyası həyata keçirilmədiyinə görə də o komissiyada olan üzvlər də bunu istədiyi keyfinə uyğun davrana bilirlər. Çünki başa düşür ki, ona bir tapşırıq var ki, istənilən nəticəni çıxardın və onlar o sifarişi yerinə yetirirsə başqa məsələlər, başqa əlamətlər o qədər də əhəmiyyətli deyil. Və bunun fonunda da bu tipli çatışmazlıqlar çox aydın görmək olur. Akif, cəmiyyətdə belə bir fikir tez-tez səslənir ki, MSK-nın tərkibi tamamilə dəyişdirilməlidir. Sizcə problem məhz MSK-dadır, yoxsa cəmiyyətdədir problem? Yox, əslində bu təkcə cəmiyyətin tələbi deyil, bu həm də Azərbaycanın öhdəlik götürdüyü beynəlxalq təşkilatların tələbidir. Azərbaycan ATƏT qarşısında öhdəlik götürüb, ATƏT-in üzvü olub, Avropa Şurasının üzvü olub, onun qarşısında öhdəlik götürüb. Azərbaycan beynəlxalq praktikaya uyğun olaraq davranmalıdır. Seçki komissiyaları cəmiyyətin bütün tərəflərini etimad göstərəcəyi bir qurum olmalıdır. Azərbaycanda bütün seçkilər və onun nəticələri, beynəlxalq təşkilatların rəyləri və bunun üzərindən artıq 2010-cu ildən etibarən biz bunu çox aydın şahid olmuşuq ki, 2005 seçki nəticələrindən etibarən əslində, amma 2010-dan sonra bu qərarlar biz görməyə başladıq. Avropa Məhkəməsinin çox saylı qərarları var. Bu, Namət Əliyev adında qruplaşdırılıb, eyni zamanda Fuad Qəhrəmanlı iş adında qruplaşdırılıb ki, bu seçki işləri, yəni Avropa Məhkəməsi praktikasında belədir ki, oxşar işlər, oxşar pozuntular bir azda birləşdirilir və onun üzərindən tələblər irəli qurulur.
Və burada çox aydın göstərilən məqamlardan biri Azərbaycanda seçki komissiyalarının tərəfsizliyinə, peşəkarlığına dair ciddi rəy var, qənaət var və Avropa Məhkəməsi də bu vətəndaşların seçki hüquqlarının pozulmasında məhz komissiyaların iştirakına dair qərara gəlib. Və bu təxminən 60-a yaxın dairənin, hətta 60-dan da çox dairənin əhatə edən qərarlardır ki, hansı ki Azərbaycanda faktiki olaraq 60-dan çox dairə təxminən elə yarı seçkilərin komissiyaların yarısı deməkdir. Və burada həm də təbii ki Mərkəzi Seçki Komissiyasının payı var bütün bu qərarların içərisində. Çünki bu vətəndaşın seçki hüququnun pozulmasında həm o dairə seçki komissiyaları, həm də dairə seçki komissiyalarının qərarların qüvvəsində saxlayan Mərkəzi Seçki Komissiyasının qərarlar olub və bunun müqabilində həmin məsuliyyət həm də Mərkəzi Seçki Komissiyasına aiddir və Avropa Məhkəməsi məhz seçki hüquqlarının pozulmasında həm də komissiyanı günahlandırır. Yəni, o qərarlarında çox aydın göstərir ki, onlar da iştirakı var və mövcud seçki komissiyalarının tərkibi ilə bağlı beynəlxalq təşkilatların tələbi odur ki, komissiyaların formalaşma formatı dəyişdirilməlidir. Çünki mövcud olan komissiyalar faktiki olaraq Azərbaycan hakimiyyətinin nəzarəti altındadır. Çünki 3-də 1-ni Yeni Azərbaycan Partiyası təqdim edir, 3-də 1-ni müstəqil deputatlar təqdim edir. Bunlar da daimi hakimiyyətin mövqeyini dəstəkləyib və 3-də 1-ində parlament azlıqda olan, bugünkü azlıqda olan partiyalarda faktiki olaraq Azərbaycan hakimiyyətinin siyasətinə loyal olan partiyalardır və demək olar ki, bütün seçki komissiyası qərarlarının nəticələrində də 99.9% yekdilliklə qərar qəbul olunur. Belə olduğu təqdirdə də bu komissiyaların formatı artıq beynəlxalq təşkilatlar tərəfindən uzunmüddətli tələb olunur ki, dəyişdirilməlidir. Çünki faktiki olaraq hakimiyyət bu komissiyalar vasitəsilə istənilən qərarı qəbul edə bilirlər. Yəni, o nöqtəyə nəzərdən də beynəlxalq təşkilatlar bu komissiyaların tərkibinin dəyişdirilməsini bilməli olaraq tələb edirlər. Başqa bir argument ondan ibarət ki, əslində, belə bir sual da hər zaman olur ki, mövcud seçki məcəlləsi ilə və komissiya ilə həqiqətən də bir demokratik seçkilər keçirmək mümkündürmü? Mən deyərdim ki, mümkündür. Çünki seçkinin demokratik keçirilməsinin mahiyyəti seçki komissiyalarının asılı deyil. Seçkinin demokratik keçirilməsinin birinci mahiyyəti seçki prosesini idarə edən, siyasi mühiti tənzimləyən Azərbaycan hakimiyyətinin siyasi iradəsinə bağlıdır. Və faktiki olaraq bizim seçkilər təcrübəsində də əslində seçkini təşkil edən, keçirdən komissiyalar deyil. Onlar sadəcə olaraq nəticələri leqallaşdıran və onu imzalayıb sənəd kimi təqdim edən, yekunlaşdıran bir qurumdur. Amma prosesin mahiyyətini idarə edən, seçicilərin karuselindən tutmuş hər bir məsələləri, nəticələrin yüksəlməsinə qədər təşkil edən icra hakimiyyətləridir. Və məntəqə seçki komissiyasında olan şəxslərin idarəsi MSK-ya bağlı deyil. Bunlar birbaşa yerli icra hakimiyyətlərinin vasitəsilə həyata keçirilir. Və onları tənzimləyən də əslində bütövlükdə həm komissiyaları, həm də yerli icra hakimiyyətini tənzimləyən də prezident administrasiyasıdır. Yəni, əgər Azərbaycan mövcud siyasi hakimiyyəti seçkilərdə ciddi demokratik təcrübə ortalığa qoymaq istəsə, mövcud komissiyalar da onu idarə edə bilər. O başqa məsələdir ki, hakimiyyətin demokratik seçki keçirmək iradəsinin nümayişini görmək üçün hansısa bir əlamətlər olmalıdır. Bu əlamətlərdən biri də seçki komissiyaların tərkibi ilə bağlıdır, qanunvericiliyin dəyişdirilməsi ilə bağlıdır ki, yəni cəmiyyətdə belə bir etimad yaransın ki, hakimiyyət həqiqətən də demokratik seçki keçirtmək istəyir. Və bunun üçün də ilk öncə bu addımları atmalıdır, amma bu addımları atmır. Amma qeyd etdiyim kimi, atmasa belə, bax, mövcud parlament seçkilərində də əgər iradə nümayiş etdirilsə, tərəflərə imkan yaradılmalıdır. Bütün namizədlərin qeydiyyatı alınmalıdır, heç kimə problem yaradılmamalıdır. Bütün tərəflər üçün azad təşviqat aparmaq imkanı verilməlidir. Televiziyalarda münasibət dəyişməlidir tərəflərə, bütün tərəflərin fikirlərinə yer verilməlidir. Qarşılıqlı dialoq olmalıdır, qarşılıqlı debat təşkil olunmalıdır və vətəndaşlarla seçkilə iştirak edən tərəflər arasında sərbəst ünsiyyət imkanı yaradılmalıdır. Bunun nəticəsində seçki günü hər hansı bir müdaxilə, karusel, nəticələrin şişirdilməsi kimi hallar olmasa, yenə də bu mövcud vəziyyətlə normal seçki keçirtmək mümkündür. Akif bəy, bələdiyyə seçkilərində siz də qeyd etdiniz, kifayət qədər qanun pozuntusu var idi və belə demək olarsa, il və il daha da bu çoxalır və açıq aydın şəkildə həyata keçirilir. Bunun fonunda və cəmiyyətin seçkilərə inamsızlığının fonunda parlament seçkiləri də eyni taleyi mi yaşayacaq?
Yəni əslində, yəni gedən proseslər onu göstərir ki, nə yazıq ki, bəli. Yəni mənim də yəni baş verən prosesləri təhlil edərkən, ötən təcrübələri müqayisəli şəkildə nəzərə alarkən bu qənaət formalaşdırır ki, bu seçkilər də əvvəlki seçkilərdən fərqli olmayacaq. Əksinə, bəlkə də daha səssiz seçki olacaq. Yəni, hakimiyyət daha çox buna çalışmaq istəyir. Ümumiyyətlə, 2013-cü il seçkilərindən sonra hakimiyyət bir mənə olaraq belə bir kurs götürüb ki, mümkün qədər seçkili öncəsi mühitdə diskusiyalar olmasın, ictimai müzakirə olmasın, cəmiyyətlə ünsiyyət olmasın. Bunun üçün televiziya məkanlarını qapadır. Düzdür, indi artıq sosial şəbəkələr, YouTube bu qapanmanı belə deyək də, yara bilir və insanlar ünsiyyət yarada bilir, amma bütün hallarda hakimiyyət əlində olan resurslardan istifadə edərək seçki abu-havasının olmamasına çalışır. Bu, nəticə etibarilə seçicidə iştirak aktivliyini azaldır. Nəticə etibarilə hakimiyyət onsuz da seçkilərin nəticələrinə inanmayan xalqı prosesdən kənarda saxlamaq istəyir və siyasi oponentlərin də yeganə gücü ictimai dəstəkdir. Bu, olmadığı təqdirdə də nəticələri əldə etmək hakimiyyətin maraqlarına uyğun olaraq təşkil etmək mümkün olur. O nöqtəyə nəzərdən də hakimiyyət bu cür yanaşması gözlənilir. Amma bu, yenə cəmiyyətin reaksiyasına nasıldır? Seçkidə iştirak edən tərəflərin cəmiyyətlə nə dərəcədə işləmək imkanlarına bağlıdır. Əgər cəmiyyəti toparlayıb seçkidə iştiraka yüksək səviyyədə nail olmaq mümkün olsa, bu nəticələrdə dəyişmək mümkün olmayacaq. Sadə sizə bir misal deyim. Misal üçün, Nefsələdən Vəfanağı bələdiyyə namizəd idi. O kənddə 480 civarında səhv etmələsi ümumi seçici var idi. Onun da 430-a yaxını səsvermədə iştirak edib. Yəni, faktik olaraq 90%-dən çox seçici gəlib seçkidə iştirak edib. Belə olan halda nəticələr necə dəyişmək mümkün olur? Çünki xalq o prosesdə iştirak edir. Bülleteni haradan tapıb yerini atacaqlar? Bəli. Yəni, məsələnin mahiyyəti bəli, genəllikdə xalqın olmamasıdır, prosesdə olmamasıdır, xalqın apolitikliyinə bağlıdır daha çox. Yəni, bu da təbii ki, müxtəlif informasiya vasitələri ilə insanları bloklamaq, baş verən qanun pozuntularını mümkün qədər daha çox geniş yaymaq ki, insanlarda hər hansı bir ümid formalaşmasın ki və belə qənaət güclənsin ki, onsuz da səs verən, yox sayan məsələni həll edir. Yəni, bu kimi deyimləri mütəmadi istifadə edirlər və cəmiyyəti siyasi prosesdən kənarda saxlayırlar. Amma bizim insanlarımız da başa düşməlidir ki, onun taleyi məhz onun səsindən, onun siyasi mövqeyindən asılıdır. Nə qədər o prosesdə rol almayacaqsa, nəticə də onun marağına uyğun olmayacaq. Və bir mənə olaraq bilmək lazımdır ki, hüquq verilmir. Kimsə, istər prezident, istər vice prezident, istər hansısa bir nazir icra hakimiyyəti olaraq hüquqlarını verməyəcək. Onlar öz hüquqlarını əldə etməlidir. Əldə etmək üçün də bu, ictimai siyasi mövqeyin ortalığa qoyulmasından keçir. Və cəmiyyət də buna uyğun davranmalıdır. Akif bəy, daha bir nüans da beynəlxalq təşkilatların seçkilərdə nümayəndə kimi gəlib iştirak etməsidir. Müşahidəçilər, səhv etmələmsə, son bələdiyyə seçkiləri ilə bağlı maraq göstərmədilər və iştirak etmək istəmədilər. Parlament seçkilərində də eyni halı görəcəyimi, yəni beynəlxalq təşkilatlar üçün bu tip Azərbaycanda keçirilən seçkilər maraqsızdırmı? Adətən bələdiyyə seçkilərində beynəlxalq müşahidəçilərin marağı qədər yüksək olmur. Adətən yəni, sambalı beynəlxalq qurumlardan yalnız Avropa Şurasının yerli özündarə xartiyası bu tipli seçkiləri müşahidə edirlər. Amma bildiyim qədərlərdə bu seçkilərdə Azərbaycan tərəfi onların dəvəti üçün xüsusi bir üzərinə düşən öhdəliyi icra etmədilər və onlar da bu prosesdə maraqlı olmadılar iştiraka. Amma parlament seçkiləri və prezident seçkiləri daha çox beynəlxalq diqqət cəlb edir və bu da hakimiyyətlərin səlahiyyətlərinin daha geniş olması və daha real seçkilərə yaxın bir prosesin olması marağından doğur. Və o nöqtə nəzərdən də hal-hazırda növbəti parlament seçkilərindən bağlı ATƏT-in müşahidə missiyası artıq ilk günah qiymətləndirmə missiyası buradaydı ötən həftə. Biz də görüşdə iştirak eləmişdik və onlar seçki öncəsi vəziyyəti qiymətləndirdilər, müxtəlif tərəflərin rəylərini öyrənirdilər və bu həftənin sonu gözlənilir ki, onlar ilkin qiymətləndirmənin nəticələrini açıqlasınlar və seçkilərdə hansı heyətlə, həm uzun müddətli, həm qısa müddətli, hansı sayda heyətlə iştirak edəcəklərinə bağlıdırlar.
Və Azərbaycan hakimiyyəti də əslində onun borcudur, ATƏT-in üzvüdür və dəvət etməlidir və ona uyğun da Azərbaycan tərəfi dəvət edib. Amma 2015-ci il parlament seçkilərindəki kimi indiki seçkilərdə də Azərbaycan hakimiyyəti süni olaraq bu müşahidəçilərin sayında əngəllər yaratmağa cəhd eləsə, təbii ki, ATƏT də bu seçkilərdən imtina edəcək. Çünki onların müəyyən bir standartı var, o standarta uyğun heyətlə prosesdə iştirak etmək istəyirlər və onun nəticəsində rəy vermək istəyirlər. Bəzən də bizim hakimiyyəti bu iştirakçıların sayında bir süni problemlər yaradaraq, bunu şişirdərək, güya ki, bunu idarə olunmaz bir hala gətirib çıxadı və bunun üzərindən qarşılıqlı dialoqu pozmağa çalışır və beynəlxalq təşkilatları bu prosesdən kənarlaşdırmaq istəyir. Amma bu asan məsələ deyil və aydın görünür ki, ATƏT də bu seçkilərdə iştirak etmək istəyir, müşahidə aparmaq istəyir, amma dediyim kimi Azərbaycan hakimiyyətinin davranışına bağlıdır. Yəni, uyğun, adekvat davranış göstərsələr, onlar da bu seçkiləri müşahidə edəcəklər və ümumiyyətlə, beynəlxalq təşkilatlar parlament seçkilərində daha maraqla iştirak etməkdə fəal olacaqları gözlənilir. Akif bəy, siz də qeyd etdiniz icra başçılarının saxtakarlıqlara rəvac verdiyini. Ümumiyyətlə, son günlər ölkə gündəmini zəbt edən bir məsələ icra başçılarının həbsi ilə bağlıdır. İstərdim bu məsələyə də bir münasibət bildirərdiniz. Sizcə bu korrupsiya halı həqiqətən mi real faktı, yoxsa bu bir bəhanə idi? Əslində, bu bilirsiniz, mən ötən günlərdə də buna dair ictimai mövqeyimi ifadə etmişdim. Azərbaycanda hər seçki öncəsi müəyyən gərginliklər olanda belə senarilər çizilir və bunun üzərindən ictimai manipulyasiya həyata keçirilir. Əslində, o mövcud adları hallandırılan və ittiham olunan icra hakimiyyətlərinin əməlləri digər icra hakimiyyətlərində də davam etdirilir. Bu gün də davam etdirilir və heç kimə sir deyil, Azərbaycan hakimiyyətinin özünə də sir deyil. Sadə müqayisədə baxsaq məsələni daha aydın görəcəyik. Məsəl üçün, 2005-ci il parlament seçkiləri öncəsi vəziyyət gərgin idi. İstər siyasi müxalifətin gücü baxımından, istər ictimai aktivlik baxımından, həm də hakimiyyətin resursu o zaman çox da deyildi və beynəlxalq təşkilatlardan və yeni təzyiqləri nəzərə almaq zorundaydı. Bunun üzərindən ictimai manipulyasiya apardılar ki, güya ki, bunlar islahatlara başlayıblar və bunun üzərindən korrupsioner məmurları bugünkündən daha rənglı iki naziri Əli İnsanovla Fərhad Əliyevi həbs elədilər və eyni zamanda Prezident Administrasiyasının Ümumi İşlər Müdürü Akif Muradverdiyevi həbs elədilər və bunun fonunda korrupsiyaya qarşı bir adında əvvəlcə dövlət çevrilişi də qoydular, amma daha çox sonra korrupsiyaya qarşı mübarizənin üzərinə fokuslandılar və beynəlxalq təşkilatlara da nümunə kimi təqdim etmək istədilər ki, biz korrupsiyaya qarşı real mübarizə və islahatlara başlayırıq. Bunun üzərindən oynanıldı. 2010-cu ildə bu gərginlik yox idi, amma 2015-ci ildə devalvasiyadan sonra ictimaiyyətdə müəyyən bir gərginliklər var idi və hakimiyyət içində də müəyyən qruplar arasındakı toqquşmalar onları sövq etdi ki, Beynəlxalq Bank işi və MTN əməliyyatı həyata keçirildi və burada da əsas əməliyyatın fonunda yenə korrupsiya və korrupsiyaya qarşı mübarizə dayandı ki, bu öz başına olan məmurlar qanunsuz yollarla insanlardan nə qədər pul toplayıblar, korrupsiya ediblər. İndi həmin hal bu seçkilidə davam edir. Əslində, indi ki, ranklı, yəni bu əməliyyatın hədəfinə düş gəlmiş ranklı məmurlar daha aşağılı səviyyədədir, yəni icra hakimiyyətləri səviyyəsində, nazir səviyyəsində deyil. İndi düzdür, birbaşa təqdim olunandı odur ki, rüşvət üzərində yaxalanma əməliyyatı qurulub, belə bir əməliyyatla bu proses həyata keçirilib. Və bununla da göstərmək istəyirlər ki, bəli, biz artıq texnikum, hansısa bir texniki peşə məktəbində və ya əvvəl tətbiq olunmuş hansısa bir çox yəni, mənzil istismar sahələri belə səviyyəsində olan rüşvətə qarşı mübarizəni indi biz yerli icra hakimiyyətləri səviyyəsində qaldırmışıq və bu ciddi islahatın nəticəsidir. Əslində, mən hesab edirəm ki, bu islahatla bağlantısı yoxdur və bunun arxasında real islahat aparma planı dayanmır. Sadəcə seçkilər öncəsi bir manipulyasiyadır. Beynəlxalq təşkilatlar üçün də bir belə deyək ki, belə bir avans kimi belə bir mesaj verilir. İkinci də hakimiyyət içi dəyişimlərlə bağlıdır həm də ki, bilindiyi kimi, yəni yüksək səviyyəli mərkəzi icra hakimiyyətində təmsil olunan şəxslər və uzun müddətli fəaliyyət göstərən və təsir dairəsi nüfuzlu olan şəxslər başda Ramiz Mehdiyev olmaqla Əli Həsənov olmaqla digər şəxslər dəyişdirildi və belə bir gümanlar var ki, bu şəxslərin nəzarətində istər yerli icra hakimiyyətlərində, istər parlamentə təmsil olunan şəxslər var
elə növbədən kənar parlament seçkilərinin keçirilməsi də elə vaxtından əvvələ çəkilir ki, proses qabaqlanılsın. Bunun müqabilində hər hansı bir sabotaj elementləri baş verə bilərsə, biz bunu qabaqlayırıq və profilaktik olaraq addımlar atırıq. Eyni zamanda bu icra hakimiyyətlərə qarşı da əməliyyatlar həyata keçirilir ki, digər icra hakimiyyətləri də özləri üçün dərs çıxarsınlar ki, seçki dövründə hər hansı bir sabotaj girişimlərində bulunarlarsa, hər hansı bir addımlar atılarsa, dərhal onlar da yüksək səviyyədə cəzalandırılacaqlar və mərkəzdən qaçma meyilləri bunun vasitəsilə qarşısı alınır və kimsə bu düşüncəyə qərq olmasın deyə belə bir mesaj verirlər və bununla da prosesə nəzarətlərini göstərmək istəyirlər. Əs bundan doğur, bunun başqa bir səbəblərini mən belə deyək, ağla batan hesab etmirəm. Akif bəy, təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür edirəm dəvətiniz üçün. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanov idi. Sağ olun, salamat qalın.